Şems ve Samir mükafat kazanmak için büyük bir çarkı fırlattılar. Bu onların fırlattığı büyük çarktır. Şems 17 ədədini aldı. Samir'in ədədi Şems'in ədədindən 15 vahid çoxdur. Samir'in ədədini tapın. Videonu dayandırıb özünüz tapmağa çalışın. Mən sualın şərtində verilənləri yazaraq onu həll etməyə çalışacağam. Gəlin ilk olaraq Şems'ə baxaq. Şərtdə deyilir ki, Şems çarxı fırladaraq 17 ədədini alır. Deməli, Şems çarxı fırladır və o 17 ədədini alır. Bəs Samir necə? Şərtdə deyilir ki, Samirin aldığı ədəd Şəmsin aldığından 15 vahid çoxdur. Elə isə Samirin ədədi Şəmsin ədədindən kiçikdir, yoxsa böyük? Belə ki, Samirin ədədi Şəmsin ədədindən 15 vahid böyükdür. Deməli, bu böyük bir ədəddir. Bu, Şəmsin ədədi üstəgəl 15-ə bərabərdir. Deməli, 17-dən 15 vahid böyükdür. Bu, Şəmsin ədədidir və bu isə ondan 15 vahid böyükdür. Diqqət edin, Şəmsin ədədindən 15 vahid böyük. Belə ki, Şəmsin ədədi 17-dir. Ondan 15 vahid böyük bərabərdir 17 üstəgəl 15. 17 üstəgəl 15 nəyə bərabərdir? Gəlin bunu alt-alta toplayaq. 17 1 onluq və 7 təklikdir. 15 isə 1 onluq və 5 təklikdir. Bunları toplayaq. Gəlin ilk olaraq təkliklərə baxaq. 7 təklik üstəgəl 5 təklik 12 təklik edir. 12 təklik isə 1 onluq və 2 təklik deməkdir. Elə isə buraya 2 yazaq və 1-i yadda saxlayaq. Deməli, 1-i buraya yazdıq. 7 üstəgəl 5 bərabərdir 12. 2-ni buraya yazdıq və 1-i yadda saxladıq. Həqiqətən də 7 üstəgəl 5 12-dir və 12 1 onluq və 2 təklikdir. İndi isə onluqlara baxsaq, 1 onluq, üstəgəl 1 onluq, üstəgəl 1 onluq, 3 onluq edir. Deməli, 32 alırıq. Samirin ədədi 32-dir. Bunu yoxlaya bilərik. Sualda deyilir ki, Samirin ədədi Şəmsin ədədindən 15 vahid böyükdür. 32 Şəmsin ədədindən 15 vahid böyükdür. 32 17-dən 15 vahid böyükdür. Əlbəttə, 17 üstəgəl 15, 32-dir. Bu qədər tapdıq.